Kur'an hemşe fahretmişem. Bu gün de fahredirem ki, ben Azerbaycanlıyam. Yaşayıram gelir nefesim, vatan uğrunda ölür nefsim. Sona kadar ölkeme bağlıyam, çünkü ben Azerbaycanlıyam. Yüreğimde coşur doğma nağmeler, vatan sevgisinde delikanlıyam. Kalbimde ebedi kelimeler. Salam, xoş gördük sizi istəkli tamaşaçılarımız. Studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və həmişə böyük ehtiram və məhəbbətlə andığımız həmvətənlərimiz. Salamlayırıq sizi. Mən Azərbaycanlıya Milli Bilik Yarışması yenidən görüşünüzə gəldi. Azərbaycanımızı növbəti dəfə tanımaq və tanıtmaq üçün. Böyük final yaxınlaşır. Bugün 6-cı mövsümün sonuncu onluğunun son oyunudur. Yəni, bugünkü qalib, ilin qalibi adı uğrunda mübarizəyə qatılacaq son 10 intellektualın sonuncusudur. Düşünürəm, həyəcan maksimumdadır, başqa cürə ola da bilməz. Axı, kim qalib olmaq istəmir? Amma hər bir yarışmada gözlənilməz anlar olur. Belə olan halda 10 iştirakçımızın hər birinə bol şans arzulayırıq və onlarla sizi tanış eləmək istəyirik. Beləliklə, tanışlıq. Minə xanım Əliyeva. Kənan Həsənov. Türkan Mahmudova. Qəzənfər Kərimov. Heydər Teymurov. Bəxtiyar Heydərov. Cavid Ağalı. Gülnarə Səlimova. İslam İslamzadə. Və Qafar Süleymanlı. Əziz tamaşaçılar, iştirakçılarımızla tanış olduq. İndi isə ənənəyə sadiq olaraq təşəkkürlərimizi səsləndirmək istəyirik və ilk olaraq bizim təşəkkürümüz birbaşa Milli Bilik Yarışmamızın təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə olacaq.
Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüz bildiririk. Təhsil Nazirliyinə də təşəkkürümüz var. Və əlbəttə ki, yarışmamızı, verilişimizi ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin minnətdarlığımızı bildirmək istəyirik. Təşəkkürlərimiz bitdi. İndi isə əziz intellektuallarımız, yarışmamızın iştirakçıları, mən sizə oyunumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. Bizim Milli Bilik yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun əsnasında hər turun şərtləri haqqında mən sizə məlumat verəcəm. İlk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səs səslənəcək. Bax, bu möhtəşəm bir səs və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab eşidəcəyim təqdirdə həmin iştirakçı bura dəvət olunacaq və biz yarışmamıza başlayacaq. Məncə şərtlər asandır, aydındır və elementardır. Əlavə izahata ehtiyac yoxdur. Elə isə başlayaq, diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Böyük fransız yazıçısı Alexandre Dumas 1858-ci ildə bu şəhərdə olarkən demişdi. Parisdən çox-çox uzaqlarda bu şəhərdə Monteronun, Caffanın, Fontainebleau'nun çəkdikləri portretləri fransızca danışan adamlar gördüm. Bütün bunlar adama qeyri-adi təsir bağışlayırdı. Söhbət hansı şəhərimizdən gedir? Vaxt getdi. Qafar Süleymanlı, Qafar. Şamaxı şəhərdir. Bəli, bu Şamaxı şəhərdir, düzdür. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Qafar Süleymanlıdır. Qafar, buyurun. Qafar, xoş gördük. Salamlayıram sizi və sizə uğurlar arzulayıram. Gəlin, ilk öncə özünüz haqqında məlumat verəsiniz tamaşaçılarımıza. Mən Qafar Süleymanov, Cəlilabad rayon xarici kəndində anada olmuşam. Həmin kəndin məktəbinə də oxumuş, 2013-cü ildə həmin məktəbi bitirmişəm və həmin il qəbul imtihanında iştirak edərək yığdığım balla Bakı Dövlət Universitetinə qəbul olmuşam. Hansı fakültəyə? Filologiya fakültəsinə qəbul olmuşam. Hobbilərim futbola baxmaq, musiqi dinləmək, kitab oxumaq. Bu qədər. Bu qədər. Çox maraqlı və belə xoş hobbiləriniz var. Qafar, bizim oyun turumuz haqqında sizə məlumat vermək istəyirəm. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var. Ümumilikdə isə 9 suala cavab vermək lazım olacaq. 2 dəfə çətinlik çəksə zala müraciət edə bilərsiniz. Ki, qonaqlarımız sizə kömək eləsinlər və düşünməyə biz sizə 20 saniyə vaxt verəcəyik. Belə, bu qədər. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçiminə, buyurun. Dil və ədəbiyyat mövzusu. Filoloq kimi, siz əlbəttə ki, dil və ədəbiyyatı seçirsiniz. Qafar dil və ədəbiyyatı seçdi və biz Qafarla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Qafar, dil və ədəbiyyatdan birinci sual və sual belədir. Balıqçılıqdan sözünün başlanğıc forması hansı sözdür? Vaxt getməsi. Buyurun. Balıqçılıq. Balıqçılıq. Tamamilə doğrudur. Təbii ki, balıqçılıqdır. Niyə balıqçılıq izah edə bilərsiniz? Bəli, bəli. Sözün başlanğıc forması deyəndə ki, onun qrammatik şəkilçiyə qədər olan hissə nəzərdə tutur. Burada da son qrammatik şəkilçi dan çıxışlıq şəkilçisidir. Ona görə də balıqçılıq. Çox sağ olun. Ətraflı cavabınıza görə. Növbəti sual. Epitet, təşbih, mübaliğə, omonimlik, çoxmənallıq, obrazlığın hansı səviyyədə göstəriciləridir? Vaxt getməsin. Mənim fikrimcə bu leksik səviyyənin göstəricisidir. Düzdür. Leksik, yəni nə deyilir? Leksik səviyyə nə? Leksik səviyyə, yəni ki, cümlədəki sözləri biraz leksikdə, yəni ki, daha ətraflı, deyim, bədii söz,
sözlərlə ifadə edir. Bədii cəhətdən zənginləşdirmək. Bəli, bəli. Bəli, bəli, düzdür. Və üçüncü sual dil və ədəbiyyatdan. Sual belədir, Qafar. Hacı Zaman, Aslan Bəy, Nadiya, Tamara, Cəfər Cabarlının hansı əsərinin obrazlarıdır? Vaxt keçsin. Vaxt keçsin. Vaxt getdi. Vaxtı saxlayaq. Saxlayaq. Mənim fikrimcə, səhv eləmirəmsə, Oktay Eloğlu əsərindən. Oktay Eloğlu? Bəli. Orada... Bu, ümumiyyətlə, Cəfər Cabarlının hansı əsərlərini siz oxumusunuz və sevirsiniz? Oktay Eloğlu, Od Gəlini... Sevil, Almaz. Sevil, Almaz, ən məşhur. Aydın, bəli, ən məşhur əsərlərdir. Bu sualda isə söhbət Oktay Eloğlu əsərindən gedir, düzdür. Qafar, belə, dil və ədəbiyyatla... Böyük yük götürüldü. Bitirdiniz. Və növbəti mövzu. Siz indi yəqin ki, təəssüflənirsiniz ki, dil və ədəbiyyat mövzusunda yalnız 3 sual var. Xeyr, əksinə sevinirəm. Aha. Ən çox sevdiyim tarix və etnografiya. Və beləliklə, növbəti mövzu tarix və etnografiya olacaq. Qafar tarix və etnografiyanı seçdi və biz Qafarla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Deməli, deyirsiniz, tarixlə aranız yaxşıdır. Nəyindəyiz? Baxaq, İranda baş verən bu hərəkat 1848-1852-ci illəri əhatə etmişdi. Bu hərəkatın ən coşqun dövrü 1850-ci ilin may-dekabr aylarında Cənubi Azərbaycanda Zəncanda olmuşdu. Sözü gedən bu hərəkat hansıdır? Vaxt getdi. Vaxt bitdi. Xatırladım ki, sizin köməkləriniz də var. Yadıma düşməyəcək, belə köməkdən istifadə eləmək. Deməli? Köməkdən istifadə eləmək. Köməkdən istifadə eləyirik. Kim? Rəşad qardaşımız varsa. Rəşad Şahvəlinov, Azərbaycan Dövlət İqtisad Universiteti, Beynəlxalq İqtisad Münasibətlər Fakültəsi 4-cü kurs. Mənim fikrimcə, Babilər Hərəkatı. Babilər. Rəşadın fikrincə, bu Babilər Hərəkatıdır. Yadınıza düşdü? Bəli, bab sözdə qapı mənası verir. Çünki aydınlığa çıxan yolda belə bir hərəkatın mənası belə. Bəs niyə siz kömək götürməzdən qabaq əvvəl yadınıza düşməyib, cavab verməmişsiniz? Deməli, siz qəbul edirsiniz bu versiyanı, biz də qəbul edirik. Bu, həqiqətən Babilər hərəkatı idi. Rəşada təşəkkürlər. Düzdür. Bir köməyiniz getdi. Çalışın kömək şanslarınızı 8, 9, 7-ci suallara saxlayasınız. İkinci sual. Tarix və etnografiyadan. Bu pul vahidi müsəlman şərqində geniş yayılmış qızıl sikkə idi. Tərkibində təqribən 2,4 qram qızıl olurdu. 17-ci əsrin ikinci yarısında nominal pul vahidi idi. 17-ci əsrdə Abbası 200 sözü gedən pul vahidi dəyərində idi. Söhbət hansı pul vahidindən gedir? Vaxt keçsin. Vaxt getdi. Hal-hazırda da bu pul vahidi var. Ölkələr, vaxtı saxlayalım. Saxlayaq. Saxlayaq. Mənim fikrimcə dinar. Dinar. Bəli, bu dinardır. Düzdür. Növbəti sual tarix və etnografiyadan sonuncu sualdır. Bu mövzunun sonuncu sualı. 9-11-ci əsrlərdə xərac toplayan vergi məmurları mütəqəbbil və ya amil adlanırdı. Bəs maliyyə müfəttişləri necə adlanırdı? Vaxt getdi. Deməli, Qafar, vaxt bitdi. Sizin versiyanız? Mütəsərrif səhv eləmirəmsə. Mütəsərrif. Mütəsərrif. Səhv eləmirsinizsə, mütəsərrifdir. Mütəsərrif deyirsiniz. Qəbul eləyim. Qəbul eləyim, dağım.
İştirakçılarımız, qonaqlarımız el çaldılar. Özləri də bilmirlər nəyə el çaldılar. Əslində, bəlkə səhvdir. İnşallah cavab. Amma səhv deyil, bu mütəsərrifdir, düzdür. Belə, Qafar, tarix və etnografiyanı da bitirdiniz. Və bir mövzu qalıb, üç sual. Aydın məsələdir ki, ümumi mövzusu getirdik. Aydın məsələ deyil, çünki mədəniyyət və incəsənət də var, coğrafiya da var. Çox gözəl mövzulardır. Özüm üçün aydın məsələdir ki... Özüm üçün aydın məsələdir, o başqa məsələdir. Deməli, ümumi. İmumi olsun. Qafar ümumi mövzunu seçdi və biz Qafarla ümumi mövzuda oyunumuzu davam etdiririk. Bu, əsasən qənd ölçü vahididir. Keçmişdə, kəbin kəsiləndə, iki xalvar buğda, bir bu ölçü vahidi qədər qənd və bir girvənkə çay gətirirdilər. Söhbət hansı ölçü vahidindən gedir? Vaxt getdi. Vaxtı saxlayaq. Vaxtı saxlayaq, buyurun. Kəllə səhv eləmirəmsə. Kəllə. İndi də işlənir kəllə qənd. Evlisiniz? Xeyr. Mən arzulayıram ki, siz də bir evə bir kəllə qənd aparasınız. Çox sağ ol. Gəlin evinə, bir kəllə qənd aparasınız. Suala gəlincə isə variantınız və cavabınız düzdür. Kəllə, bir kəllə qənd. Maraqlı sualı deyirəm. Əlbəttə ki. Növbəti sual. Növbəti sual görüntülü bir sualdır. Yəni hal-hazırda monitorda biz bir video fragmenti izləyəcəyik. Bir filmdən bir fragment izləyəcəyik. Ondan sonra da mən bu sualı səsləndirəcəm. Gəlin, baxaq monitora. Aho, Əbülfəz, xoş gördük. Nə var, nə yox, çoxdan görünmürsən. Nə tez məni yaddan çıxardın, gəl. Gəl bir nəzər. Vaxtım yoxdur. Hə? İşdən başımı qaşımağa macal tapmıram. İndi baş su varam axı. Nəsə? Yəni, saman altında su bıraxar. Hey, baş su var. Əbrifəz, mən ölüm, mənə yox da. Bax, al, bu da sənin borcun. Daha sənə borcum qalmadı ki. Qafar, izlədiyiniz fragment hansı filmləndir? Vaxt getdi. Məşhur bir film deyil. Çox məşhur bir filmdir. Azərbaycan kinosunun ən maraqlı, ən məşhur filmlərindən biridir. Kino xətsiz, xətt yadımdadır amma. Oldu. Sücret xətti nədən ibarətdir? Sücret xəttində orada bir Kamil adlı obrazlar var. Düzdür, bəli. Özbək qızına aşıq olur və onu çatmaq üçün hətta kələyə də əl atır. Aha! Pambıq yığır. Pambıqçı. Özlü bir qadir kimi qələbə verir. Düzdür, düzdür. Amma sücret yadınıza gəlir. Amma Moskvada onlar... Görüşürlər. Görüş. Bilmirəm, sual verirsiniz mənə. Görüş. Deməli, bu filmin adı? Görüş filmi. Görüş filmi. Bu, görüş filmidir, düzdür. Belə, Qafar, biz gəlib çatdıq 9-cu suala. Sizin bir kömək şansınız da var. 9-cu sualdır və bu suala siz düzgün cavab verirsəz, məlum məsələdə finalı keçirsiniz. İnşallah. Odur ki, diqqətli olun, bu sualda maraqlı suallardan biridir. Bu, bir şəkilli sualdır. Yenə diqqətimizi monitora yönəltməliyik. Və belə, şəkildə gördüyünüz içi bişmiş ətdən olan figurlu formada bükülmüş xəmir xörəyidir. Adı bir ilan növü ilə eyni olan bu yemək hansıdır? Cüzə. Deməli, vaxt yetmədən. Cavab verirsiniz. Siz sual verdiniz mənə, cavab verirsiniz indi. Mənim fikrimcə gürcədir, daha da dəqiqləşdirmək üçün kömək... Ehtiyac var mı? Ehtiyac yoxdur, sadəcə olaraq... Yox. Gürcə o zaman. Gürcə olsun. Olsun. Bəlkə ehtiyac var. Bəlkə mən sizi çaşdırıram. Yox, ehtiyac yox.
ehtiyac yok. 5 saniye bundan kabaca ihtiyaç var idi. Yok. Gürcan yemisiniz? Kore olarak bəli. Kore tabii ki biz axı Afrika'da yaşamırıq. Yemisiniz? Bəli. Qafar. Dadlıdır Gürcan. Dadlı olur. Her yemeğin. Sizin yediğiniz Gürcan. Her Kore'nin öz dadı olur. Bunun da xüsusi dadı olur. Mənə elə gəldi ki, siz yeməmsiniz, sadəcə olaraq deyirsiniz ki, yemişəm. Biz siz necə? O, sizin yediğiniz gürcənin forması biraz başqa cür idi, elə mi? Yoxsa... Xeyr, məncə yeməcə. Qafar, cavabınız? Qafar, yeməmsiniz. Amma bizim gözəl yeməkxanalar var, kafelər, restoranlar var. Siz bir baş çəkin olaraq və bir sifariş verin gürcəni. Görün necə dadlı yeməkdir. Suala gəlincə isə təbrik edirəm siz finaldasınız. Gürcə Qafar, yəni yemək sizi finala apardı. Finalda görüşərik. Sizə uğurlar. Oldu. Çox sağ olun. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Növbəti seçim sualı şəkilli sual olacaq və sual belədir. Xəritədə gördüyünüz tünd yaşıl rənglə işarələnmiş ərazi hansı inzibati rayonumuzdur? Vaxt getdi. Cavid ağalı, Cavid buyurun. Tovuz. Tovuz? Bəli. Bəli, bu Tovuz rayonudur, düzdür. Tovuz. Əziz tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Cavid Ağalıdır. Cavid, buyurun. Cavid, sizə uğurlar arzulayırıq. Sağ olun. Və gəlin ilk öncə özünüz haqqında tamaşaçılarımıza məlumat verəsiniz. Mən Cavid Ağalı, 1999-cu ildə Lənkəran şəhərindən ondan olmuşam. 2006-cı ildə 248 saylı orta məktəbi bitirib. Azərbaycan Texnika Universitetinin nəqliyyat servisi ixtisasına daxil olmuşam. Hobbilərim kitab oxumaq, musiqi dinləmək, film izləmək, yəni hamı da olduğu kimi. Hamı olduğu kimi, aydındır. Cavid, sizə uğurlar və bizim oyun turumuz haqqında, şərtlərimiz haqqında məlumatınız var. Gəlin keçə mövzu seçiminə. Buyurun, seçə bilərsiniz. Tarix və etnografiya. Tarix və etnografiya. Cavid tarix və etnografiyanı seçdi və biz Cavidlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Deməli, tarix və etnografiyadan birinci sual Cavid. Və sual belədir. Bu, Azərbaycan ərazisində yaranmış türk mənşəli ilk dövlət qurumu idi. Eramızdan əvvəl 3-cü minilliyin birinci yarısında mövcud olmuşdu. Ölkəni en və ya ensi rütbəsi daşıyan türk mənşəli hökumdar idarə edirdi. Söhbət hansı dövlət qurumundan gedir? Vaxt getsin. Vaxt getdi. Buyurun cavabınız. Aratta. Aratta. Tamamilə doğrudur. Aratta'dır. Düzdür. Növbəti sual tarix və etnografiyadan. 17-ci əsrin ikinci yarısında Səfəvilər dövlətinin idarə etmə sistemində bəylərbəyliyə tabi edilmiş mahal hakimləri hansı rütbəni daşıyırdı? Vaxt getdi. Buyurun. Kömək. Köməkdən istifadə eləmək istəyirsiniz. Kömək götürək. Rəşad. Rəşad. Buyurun, Rəşad. Rəşad Şahvərinov, Azərbaycan Dövlət İqtisad Universiteti, Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsi 4-cü kurs. Mənim fikrimcə qolbəylər olmalıdır. Rəşadın fikrincə qolbəydir. Razılaşırsınız. Onda qəbul elədim sizin cavabınızı. Bu rütbənin adı qolbəyi idi, düzdür. Və Cavid, tarix və etnografiyanın üçüncü sualı və sual belədir. 1918-ci ilin 25 aprelində Bakı Xalq Komissarları Soveti yaradıldı.
bu hökumətin tərkibində torpaq komissarı kim idi? Vaxt getdi. Vaxt bitti, sizin cevabınız. Bir köməyiniz var. İstifadə edin. İstifadə eləyək. Bilən varsa, gəlsin, buyursun, kömək eləsin. Gülsüm Zeynalova, Azərbaycan Dövlət İqtisad Universiteti 4-cü kurs tələbəsi. Mənim fikrimcə düzgün cevab Məşədə Əzbəyov. Kim? Məşədə Əzbəyov. Qəbul eləyək? Yox, yox, saniyəm. Əbdülvəzir Vəzirov. Əbdülvəzir Vəzirov. Nə bu sadın mənim adım? Onda deməli, siz xanımın söylədiyi variantdan razılaşmırsınız. Cavabınız? Mirhəsən Vəzirov. Mirhəsən Vəzirov. Vəzirov. Torpaq komissarı Mirhəsən Vəzirov idi. Düzdür. Köməkləriniz getdi, Cavid, və köməkləriniz qalmadı. Bu üçüncü sual idi tarix və etnografiyadan və növbəti mövzu? Mədəniyyət və incəsənət. Mədəniyyət və incəsənət. Cavid mədəniyyət və incəsənəti seçdi və biz Cavidlə mədəniyyət və incəsənət mövzusunda oyunumuzu davam etdiririk. Cavid, 7 Oğul İstərəm filmində Yaray bəy rolunu hansı sevimli aktorumuz canlandırıb? Vaxt getsin. Vaxt saxlayaq. Saxlayaq. Vaxtı saxlayaq. Buyurun cavabınız. Həsən Ağa Turabov. Həsən Ağa Turabov. Düzdür, Həsən Ağa Turabov. Növbəti sual mədəniyyət və incəsənətdən. Cavid, sual belədir mədəniyyət və incəsənət mövzusunun. Növbəti sualı belədir. O, 1897-ci ildə Azərbaycanın mədəniyyət beşiklərindən olan Şuşa şəhərində anadan olmuşdu. Xalq tərəfindən qeyri-adi dərəcədə məlahətli səsinə görə ona Bülbül adı verilmişdi. Azərbaycan musiqi tarixində təkrar olunmaz iz qoyan bu müğənninin əsl adı və soyadı nədir? Vaxt getdi. Adı Murtuza. Adı Murtuza. Həm də Qabdın lontasıydı. Soyadı bəs? Məmmədov gəlir ağlına. Necə? Məmmədov. Məmmədov. Beləliklə cavabınız? Murtuza Məmmədov. Murtuza Məmmədov. Bülbülün əsl adı və soyadı Murtuza Məmmədov idi. Düzdür. Və üçüncü sual. Bu bir filmdən bir sualdır. Kadrlar görəcəksiniz. Şəkilli sualdır. Şəkildə gördüyünüz kadrlar 1958-ci ildə lentə alınmış bir filmdəndir. Bu filmdə elmdə həqiqətlərin üzə çıxarılması naminə aparılan mübarizədən danışılır. Müxtəlif yollarla alimlik adı almış, cəmiyyətimizə yad olan adamlar ifşa edilir. Bu film hansıdır? Vaxt getdi. Cavid, vaxt bitdi və bu film hansıdır? 1958-ci il. Variantınız yoxdur, Cavid? Variantım yoxdur. Variantınız yoxdur. Bu film Kölgələr Sürünür filmidir. Kölgələr Sürünür filmi. Çox təəssüf. Bilən, yəni kinematografiyanın da maraqlanmaq lazımdır. Sizə uğurlar, üzülməyin. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual isə belədir. Qala 6 mineral bulağı və kurort kompleksi hansı inzibati rayonumuzun ərazisində yerləşir? Vaxt getdi. Heydər Teymurov, Heydər buyurun. Fikrimcə bu Şabran rayonudur. Şabran rayonunda yerləşir deyirsiniz.
Ve bu hakikaten de Şabrandır. Düzdür. Yarışmamızın növbəti iştirakçısı Heydər Teymurovdur. Heydər, buyurun. Heydər, hoş gördük sizi. Sizə uğurlar arzulayırıq və gəlin sizdən tanış olaq, tamaşaçılarımıza məlumat verin. Mən Teymurov Heydər, 1999-cu ildə Bakı şəhərində anadolmuşam. 2016-cı ildə orta təhsilimi bitirib Azərbaycan Dövlət İqtisad Universitetinə daxil olmuşam. Bu qədər. Maraqlarınız, hobbiləriniz, boş vaxtlarınızda? Boş vaxtlarımda əsasən kitab oxumaq, futbol oynamaq. Kitab və futbol. Nə yapayım, yaxşı. Heydər, gəlin vaxt itirməyək və keçək mövzu seçiminə. Tarix və etnografi. Tarix və etnografi. Heydər tarix və etnografiyanı seçdi və biz Heydərlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Heydər, eradan əvvəl 223-cü ildə 3-cü Antiox bu dövlətdə hakimiyyətdə gəldikdən sonra Atropatenaya hücum edərək özündən asılı vəziyyətə saldı. Atropatenanın eramızdan əvvəl 190-cı ilə kimi asılı vəziyyətdə qaldığı bu dövlət hansıdır? Vaxt getməsin, bu Selevkilər dövləti. Selevkilər dövlətidir. Düzdür. Növbəti sual. Bu 17-ci əsrdə kəndlinin feodal və ya dövlətin nəfindən zorla havayı işləməsi idi. Bu mükəlləfiyyətdən suvarma şəbəkəsində və dövlətin digər işlərində geniş istifadə olunurdu. Söhbət hansı mükəlləfiyyətdən gedir? Vaxt getsin. Vaxt getməsin, bu biyar. Biyar. Tamamilə doğrudur, biyardır. Və üçüncü sual tarix və etnografiyadan. 1607-ci ildə Dərbənd əhalisinin köməyi ilə şəhər Osmanlılardan azad olundu. Birinci Şah Abbas göstərdikləri şücaətə görə Dərbənd əhalisini bütün vergilərindən azad etdi. Bundan sonra Dərbənd və Şabranın idarəsi kimə tapşırıldı? Vaxt getdi. Buyurun Heydər, cavabınız varsa. Köməkdən istifadə edin. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun Elton. Elton Nağıyev, 212 sayı tam orta məktəbin məzunu. Mənim fikrimcə bu sualın cavabı Əmir Günəxan Qacar. Eltonun belə bir versiyası səsləndi. Siz bu versiyayla razılaşa da bilərsiniz, razılaşmaya da bilərsiniz. 1607-ci ildə. Cavabınız qəbul edirsiniz, Elton edirsiniz. Qəbul edirsiniz. Qəbul edirsiniz. Biz də qəbul elədik, başqa çarəmiz yoxdur. Başqa cavab versiyası var idi zalda? Yox. Təəssüf. Çıraq Sultan Ustacılı. Belə. Çox təəssüf edər. Sizə uğurlar. Üzülməyin, çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Bu rayon Kiçik Qafqazın şimal-şərq ətəklərində və Qarabağ düzündə yerləşir. Əvvəlki adı Mirbəşir olan bu inzibati rayon hansıdır? Vaxt getdi. Buyurun, Türkan xanım. Türkan Mahmudova. Mənim fikrimcə bu Tərtər rayonudur. Fikrimiz düzdür, bu Tərtər rayonudur. Yarışmamızın növbəti iştirakçısı Türkan Mahmudovadır. Türkan xanım, buyurun. Türkan xanım, xoş gördük sizi. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və gəlin özünüzdən bir
Məlumat verin bizə. Mahmudova Türkan, 1998-ci il aprelin 4-də Kürdəmir rayonu Şirən kəndində anadan olmuşam. 4-cü sinifə qədər həmin rayonda Zahid Əhmədov adına orta məktəbdə oxumuşam. 4-cü sinifdən isə Bakı şəhərində Laçın rayonu 10 sayılı tam orta məktəbi oxumuşam. Və 2015-ci il həmin məktəbin məzunu olmuşam. Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinin 2-ci kurs tələbəsiyim hal-hazırda. Maraqlarım, intellektual verişləri izləməyi sevirəm. Boş vaxtlarımda bədii kitablar oxumağı, bədii əsərlər oxumağı sevirəm. Bəs sağ olun. Aydındır, çox gözəl maraqlarınız var. Türkan xanım, gəlin, keçək mövzu seçiminə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Türkan dil və ədəbiyyatı seçdi və biz Türkanla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir, Türkan xanım. Hadisələri təhkiyə yolu ilə oxucuya çatdırmaq hansı ədəbi növün əsas xüsusiyyətidir? Vaxt getməsi, mənim fikrimcə bu epik növdür. Tamamilə doğrudur, epik növ. Növbəti sual, eyni kökdən törəyən qohum dillərin hamısına birlikdə nə deyilir? Dil ailəsi. Düzdür. Və üçüncü sual, gözüm su içməyir heç quramandan. Onu başqa ruhda böyüdüb zaman, deyəsən şöhrəti çox sevir qadın, ah mənsəb, ah şöhrət, yaranmasaydın. Bu misralar hansı dram əsərindəndir? Vaxt getdi. Gözüm su içməyə heç qamandan, onu başqa ruhda böyüdüb zaman, deyəsən şöhrəti çox sevir qadın. Vaxtı saxlayaq. Buyurun. Mən fikrimcə bu Vaqif dramdır. Kimdir müəllif, bu dramın müəllifi kimdir? Səməd Vurğun. Səməd Vurğun. Bu, Səməd Vurğunun Vaqif piyesindəndir, düzdür. Türkan xanım, dil və ədəbiyyatı bitirdiniz. Tarix və etnografi. Çox qısa bir zaman ərzində. Növbəti mövzu? Tarix və etnografi. Tarix və etnografi. Türkan tarix və etnografiyanı seçdi və biz Türkanla tarix və etnografi mövzusunda oyunumuzu davam etdiririk. Birinci sual tarix və etnografiyadan sual belədir. Eradan əvvəl 7-ci əsrdə yaranan bu patişahlıq Manna ilə Urartu arasında yerləşirdi. Həmin əsrin ortalarında hakimiyyətdə olmuş hökumdar Tuqdammi, Saq və Kuti hökumdarı rütbəsini daşıyırdı. Söhbət hansı patişahlıqdan gedir? İskit patişahlığı. İskit ya da Skif patişahlığı. Skif. Tamamilə doğrudur. Növbəti sual. Bu Manna hökumdarı atası İranzudan sonra hakimiyyətə gəldi. Eradan əvvəl 718-716-cı illərdə hakimiyyətdə olmuşdu. Sözü gedən bu şəxs kimdir? Aza. Tamamilə doğrudur. Və üçüncü sual, Tüşan xanım, üçüncü sual. Bu orta əsrlərdə, yaxın şərqdə, həmçinin Azərbaycanda sənətkarların birləşdikləri sex təşkilatı idi. Təşkilatın üzvləri də eyni adla adlanırdı. Bu, sex təşkilatlarında axsaqqal və ya ustabaşı başçılıq edirdi. 17-ci əsrdə Səfəvilər ərazisində də yayılmış bu sex təşkilatları necə adlanırdı? Vaxt getsin. Vaxt getdi. Sənətkarların birləşdikləri sex təşkilatı idi. Buyurun Türkan xanım, cavabınız ya da versiyanız varsa. Versiyam, dəqiq versiyam yoxdur, kömək. Kömək götürmək istəyirsiniz, kim kömək eləsin sizə? Dəqiq. Elton Nağıyev. Elton Nağıyev, 212 sayı tam orta məktəbin məzunu. Mən fikrimcə bu sualın cavabı əxidir. Ay. Necə? Əxi. Düzdür. Əslində cavab versiyam idi, sadə. İndi siz... Bu cavabı təkidlə qəbul edirsiniz. 17-ci əsrdə Səfəvilər ərazisində də yayılmış bu sex təşkilatları Əxilik. Deyirsiniz ki? Əxilik. Necə? Əxilik. Əxilik. İsrar edirsiniz? Səhv deyil. Bilmirəm, soruşuram sizdən. Düzdür. Qəbul edeyim cavabınızı? Bəli. Elədim. Türkiyədə hal-hazırda da
mövcuddur bu sex təşkilatları? Sex təşkilatları deyəndə kiçik-kiçik fəaliyyət sahələridir. Yəni insanlar kiçik sahibkarlıqla məşğul olurlar və bunun adı əsnaflardır. Ay. Əsnaflar. Belə. Çox təəssüf. Sizə uğurlar Türkə xanım. Sağ olun. Çox sağ olun. Əziz tamaşaçılar, biz isə sonuncu seçim turuna keçirik. Sual isə belədir. 1938-ci ilə kimi Vərgəduz rayonu adlanmış bu rayon Talış dağlarının şimal-qərbində yerləşir. İran İslam Respublikası ilə həmsərhəddir. Bu hansı inzibati rayondur? Vaxt getdi. İslam İslamzadə İslam. Bu yardımlı rayonudur. Yardımlı? Bəli. Yardımlı rayonudur. Düzdür. Ey samaşaçılar, yarışmamızın növbəti iştirakçısı İslam İslamzadədir. İslam, buyurun. İslam, xoş gördük. Çox sağ olun. Sizə uğurlar arzulayırıq. Gəlin əvvəldə sizdən tanış olaq. Sonra isə keçək oyunumuza. Mən İslamda İslam Bayramoğlu 1997-ci ildə Kabarın 23-də Əsrar rayonu Sələkəndə anadolmuşam. 2003-cü ildə Əsrar rayonu Meyri Qəhrəman Yalçın Əsrivadına Sələkənd tam orta məktəbinə getmişəm. 2015-ci ildə məktəb məzunu olaraq Lənkəran Dövlət Universitetində daxil olmuşam. Hal-hazırda Lənkəran Dövlət Universitetində tarix coğrafiya müəllimi ixtisası üzrə 2-ci kursa təhsilimi davam etdirirəm. Maraqlarım daha çox idmanla maraqlanıram boş vaxtlarımda. Kimbukin sahəsi üzrə məşğul oluram. Belə də sosial şəbəkələrdən və kitablardan maraqlı məlumatları toplamağı sevirəm. Belə futbola da baxıram və musiqi dinləməyi də çox sevirəm. Aydın. Deməli siz dediniz, siz tarix coğrafiya müəllimisiniz. Aha. Aha. Aydın. Ən azından iki, yəni sizin bildiyiniz mövzu bizdə var. İnşallah. Gəlin keçək mövzu seçiminə baxaq. İlk mövzu olsun coğrafiya. Coğrafiya olsun. İslam coğrafiyanı seçdi və biz İslamla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Tərkibinə Samur Dəvəçi, yəni Şabran, Qonaq kənd kimi fiziki coğrafi rayonlar daxil olan təbii vilayət hansıdır? Bu, Böyük Qafqaz təbii vilayətdir. Düzdür. Növbəti sual İslam. Hündürlüyü 3581 metr olan Qızıl Boğaz zirvəsi hansı silsilədə yerləşir? Vaxt getsin. Vaxt getsin. Vaxt getdi. Vaxt bitdi İslam və sizin bunlar cavabınız? Bunlar əslində sönmüş vulkanlardır. Vulkanik yaylada daha çox yayılıbdır. Amma burada silsilə deyilir. Yox, yox, siz düz deyirsiniz. Vulkanik yayladır. Yəni Qızıl Boğazdır. Hansı? Sonra Işıqlıdır. Hansı vulkanik yayladır? Qarabağ vulkanik yaylası. Tamamilə doğrudur. Qarabağ vulkanik yaylası. Və üçüncü sual coğrafiyadan. 1962-ci ildə istismara verilmiş Yekəxana su ambarının qidalanma mənbəyi hansı çaydır? Vaxt getdi. Çay maralı adı var. Hadisə ilə bağlı köməyiniz var. Köməkdən istifadə edək. Köməkdən istifadə eləmək istəyirik. Buyurun, buyurun, gəlin, gəlin. Mən Qarayev Adil, Azərbaycan Dövlət Nefs və Sənaye Universiteti, 1-ci kurs. Fikrimcə bu Dəvə Batan çayıdır. Dəvə Batan çayı? Dəvə Batan. Dəvə Batan çayı. Bax, belə bir versiya səsləndi. Dəvə Batan çayı. Bəli, qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Bu çayın adı Dəvə Batan çayıdır. Düzdür. Çox sağ olun. Dəvə Batan. Öyrənmiş oldum. Belə, bu coğrafiya mövzusu idi. Onu bitirdiniz və növbəti mövzu. Tarix və etnografiya olsun. Tarix və etnografiyanı seçirsiniz. İslam tarix və etnografiyanı seçdi və biz İslamla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk.
Və tarix və etnografiyadan birinci sual, sual belədir. 1920-ci il 21 martda Azərbaycanla hansı dövlət arasında dostluq haqqında müqavilə imzalandı? Vaxt getdi. 1920-ci il martın 21-ində Azərbaycanla hansı dövlət arasında dostluq haqqında müqavilə imzalandı? Buyurun, İslam vaxt bitdi və sizin cavabınız. Bir köməyiniz də var. Yeri İstifadə edək. İstifadə edək. İstifadə edək. Kim köməkləsin sizə? Kim gəlsin köməkləsin? Rəşad. Rəşad? Rəşad Şahvənov, Azərbaycan Dövlət İqtisad Universiteti, BİM Fakültəsi 4-cü kurs. Bu səviyyə məsələ 1920-ci ilə martın 21-də de jure səviyyəsində İran tanımışdı, İran Respublikası. İranla? Bəli, de jure səviyyəsində. Qəbul edirəm. Rəşadın cavabını qəbul edirsiniz. Biz də qəbul edirik və bu dostluq haqqında müqavilə İranla bağlandı. Düzdür. Növbəti sual. Köməkləriniz qalmadı İslam. Bəli. 17-ci əsrdə də qızılbaş əyanları vətənləri olan Azərbaycanda yaşamağı və onu idarə etməyi üstün tuturdular. Qarabağda və Şirvanda bu əyanların güclü mövqeyi vardı. Bu əyanların ali nümayəndəsi hansı titulu daşıyırdılar? Titulu. Vaxt getdi. Buyurun cavabınız İslam. Bilsəniz yoxdur. Təəssüf. Soruşaq zaldan. Hamı bir nəfər kimi deyir ki, köməyiniz olsaydı, bu suala cavab verə bilərdiniz. Bu, həqiqətən, Məlikdir. Məlik. Çox təəssüf. İslam. Çox təəssüf. İslam, sadəcə olaraq, ola bilər ki, bəxtimiz gətirmədi. Sizə uğurlar arzulayım. Sağ olun, çox, çok sağ olun. Buyurun. Əziz tamaşaçılar, bir finalçı ilə biz keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız, bir intellektualımız var. Qafar Süleymanov. Və biz böyük məmnuniyyətlə Qafarı final turuna dəvət edirik. Buyurun, Qafar. Qafar, mən sizi təbrik edirəm finala gəlib çatmağınız münasibəti ilə. Və əslində, bizim final turumuzun öz qaydaları var və mən hər dəfə finalda bir neçə nəfər iştirakçı olanda o qaydalar haqqında məlumat verirəm. Amma siz bugün finalda təksiz, ona görə o qaydalar sizə şamil olunmur. Qaydalarımız isə belədir, mən final sualını səsləndirəcəm və 20 saniyə sizə vaxt verəcək düşünməyə və sonra sizdən cavab istəyəcək. Şərtlər məncə çox aydın. Bu... Final sualı video sualdır. Yəni, biz ekranda indi bir video fragment, bir filmdən video fragment görəcək və ondan sonra mən final sualını səsləndirəcəm. Gəlin, izləyək. Yallah. Akşi, kimi gözaltı eləmirsən? Qonşumuzun qızı Leylani. Qorxuram, yola getməsinlər. Dil tapallar, çətini ayağını kəndirə bağlayana qədərdir. Qafar, izlədiyiniz fragment Əhməd Hardadır filmindədir, bəli, bəli. Bəs fragmentdə danışan hər iki obrazın adı nədir? Vaxt getdi. Bəli, filmdə, filmdəki o personajların adı, obrazların adı. Siz onların replikaları yadınıza salsanız, aktorların adları yox, obrazların adı. Bəli. O burası anasının, Şirindir mən səhv eləmirəm, atasının adı.
Atasının adı Şirin. Anasının adı... Ana... Qaydır... Bir... O sürekli xatı var, deyir... Əhmədin anası ölmüyüb. Düzdür. O xalanın adı nə idi? Orada o sürekli xatı yadıma düşür ki, orada deyir, oğlumu axtarırdım, dostumu tapdım. O heç, o filmin sürekli xatı idi, o düzdür. Bizə bax, bu iki... Şirin Nərgiz. Atanın adını deməli siz Şirin deyirsiniz. Ananın adı Nərgiz. Ananın adı bəs nədir? Nərgiz. Necə? Nərgiz. Nərgiz? Nərgiz xala. Orada bir kamaz şoförü də olur, səhvləməmsə. O Nərgiz xalanın da qızı ora minir. Onun dilində bir Nərgiz xala sözü var. Nərgiz xala. Şofer Əhməd. Şofer Əhməd, bəli, bəli. Hamısı Əhmədlər gedir oradan. Şofer Əhməd də o xalanın adını çəkir. Siz də dirisiniz ki, Nərgizdir xalanın. Nərgiz və Şirin. Nərgiz və Şirin. Qabul elədim. Çox gözəl, məşhur bir filmdir. Və bu görkəmli aktyorumuz, aktyorlarımız təbii ki, orada obrazları canlandırırlar. Və bu iki obrazın adı, bu iki obraz, ananın adı Nərgiz xala, atanın adı isə Şirin idi. Şirin kişi. Şirin kişi. Nə deyim? Təbrik edirəm siz. Bugünkü yarışmamızın qalibisiniz. Çox qəlbim. Qafar, təbrik edirəm sizi və gəlin bugünkü yarışmamızın qalibinə alqışlayaq. Buyurun. Qafar, təbrik edirəm sizi. Parlaq, gözəl oyununa görə və böyük məmnuniyyətlə sizin hədiyələrinizi təqdim eləmək istəyirəm sizə. Bu diplom, mən Azərbaycanlıyam, intellektual oyunun qalibinin diplomu, Gənclər və İdman Nazirliyinin diplomudur. Bu notebook isə Rabitə və Yüksək Texnologiyaları Nazirliyinin hədiyəsidir, o da sizindir. Onu da qeyd edim ki, siz ilin qalibi adı uğrunda keçiriləcək, onluğun oyununda iştirak edəcəksiniz. Çünki siz bugünkü yarışmamızın qalibisiniz və kim bilir, bəlkə elə ilin qalibi siz oldunuz. Sizə uğurlar arzulayıram və sizin ürək sözlərinizi də işitmək istəyirik. Buyurun. Mən ilk öncə bu telelahiyyəni hazırlayanlara öz təşəkkürümü bildirirəm və mənim üzərimdə əziyyət çəkən müəllimlərimə, xüsusilə Tarix müəllim Rıza müəllimə, Dil Ədəbiyyat müəllimi Xəqan müəllimə öz təşəkkürümü bildirirəm və mən uşaq vaxtı bu verilişi izləyəndə özüm o hissi keçirdim ki, mən bura gələm və burada qalib olam və bir söz deyəm ki, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Çox sağ olun. Biz də sizə uğurlar arzulayırıq və ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda görüşərik. Çox sağ olun, uğurlar sizə. Buyurun. Yarışmamızın həyəcan dolu anlarını geridə qoydu hörmətli tamaşaçılarımız. Və sizinlə sağollaşmaq məqamı gəlib çatdı. Bugünkü qalib sonuncu onluğumuzu tamamladı və növbəti oyun 4-cü onluğun oyunu olacaq. Qalib gələn şanslı gəncimiz ilin qalibi olmaq üçün həll edici bilik döyüşünə çıxacaq. Nəticə necə olacaq? Bunu gələn həftə biləcəyik. Növbəti həftə yenidən gənclərimizin Azərbaycanımızı necə tanıdıqlarını və necə tanıda bildiklərini bir daha sınaqdan keçirəcəyik. Bugünlük isə bu qədər. Cəmi bir həftədən sonra bizimlə birlikdə maraqlı yarışmanı izləməyi unutmayın. Hələlik!